Ukrayna Silahlı Qüvvələrinin 40-dan çox hərbçisi əsir götürülüb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Vurğulanıb ki, onlar Uqlidar şəhəri uğrunda gedən döyüşlərdə Vostok qruplaşmasının döyüşçülərinə təslim olublar. O da bildirilir ki, yaxınlaşan mühasirə qarşısında Ukrayna Silahlı Qüvvələrinin bölmələri tab gətirə bilməyiblər. Nəticədə onlar Uqlidarı tərk edib və 40-dan çox əsgər təslim olub.